Gənclər və İdman Naziri Azad Rəhimov Balakən, Oğuz, Qax, Şəki, Zaqatala, İsmayıllı və Qəbələ rayonundan olan vətəndaşları qəbul edərək onların şikayət və təkliflərini dinləyib. Vətəndaşların müraciəti daha çox fəxri adların və idman dərəcələrinin verilməsi, stadionların yeni idman avadanlığı ilə təminatı, xarici ölkələrdə keçirilən idman yarışlarına ezamiyyə, idman zallarının tikintisi, gənclərlə bağlı qeyri-hökumət təşkilatlarının yaradılması, gənclərin mənzil şəraitinin yaxşılaşdırılması, gənclər mərkəzinin tikintisi, işlə təminat və digər məsələlərlə bağlı olub. Nazir Azad Rəhimov bildirib ki, qəbulun keçirilməsində əsas məqsəd vətəndaşların idman və gənclər sahəsindəki üzləşdikləri problemlərlə yerində tanış olmaqdan, onların araşdırılması və həllinə dair tədbirlərin həyata keçirilməsindən ibarətdir. Qəbulda 30-a yaxın vətəndaş iştirak edib və onları narahat edən bəzi məsələlər yerindəcə həllini tapıb. Nazirliyin səlahiyyətlərinə aid olmayan müraciətlər isə müvafiq qurumlara çatdırılmaq üçün qeydiyyata alınıb. Daha sonra Nazir Azad Rəhimov rayonların gənclər və idman idarələrinin rəislərlə görüşərək onlara qəbulun yekunları ilə bağlı müvafiq tapşırıqlar verib. Firayə Allahverdiyeva, Dünya TV.